Ərindən canımız təzə qurtardı, indi arvadı da danır bura. Elə vəziyyətə düşmüşəm ki, məcbur olub gəldim bura. Nəyə? Sərinəz xanım acığa düşüb, məni işdən çıxartmaq istəyir. Bilirəm, qanın qarılacaq, amma deyim xəbərin olsun. Çınar müəllimin oğulluğu qayıdıb. Gəlir yoldadır. Gələn kimi qalxıb, əl verib görüşürsən mehribancasına. Ələşi görür. İstəyirsən mən də belə olum. Mən də evlənib aylarla evə gəlməyim. Baxri. Hər dəfə münasibətimizdən bir kərpiş qırsan. Xahiş edirəm adam. Qoyma divar üstün. Sən bir səni nə tərsə edirəm?